Zəngibasar rayonunun Kalini qəsəbəsinin 5 kənddən ibarət olan Habil kənd, Seyid kənd, Uluca kənd, Reyhanlı və Sarcalı kənd icmasının növbəti iclası keçirilib. Tədbiri 5 para kəndin icma sədri Zeynal Məmmədov açaraq görülən işlərdən bəhs edib. Hörmətli tədbirçilər, hamınız xoş gəlibsiniz, hamınızı xoş gördük. Bugün Qərbi Azərbaycan icmasının Zəngibasar rayonunu Kalin qəsəbəsində Kalin qəsəbəsinin bugün vəsiqələrinin verilməsinin təqdimatı günüdür. Bizim burada tədbirdə iştirak edir Zəngibasar rayonunun icmanı sədri Mirfa Ekmalı. Biz tək Zəngibasar rayonunun Kalin qəsəbəsi yox, 5 para kənddən ibarətdir. Kəndlərimiz Sarcalar, Həbi kəndi, Seyid kəndi, Quruzan və Reyhanlı. Bu 5 para kəndin icmasının sədrləri burada oturublar, burada iştirak edirlər. Bunların hamısı vəsiqələr təqdim olunacaqdır. Ona görə hamı xoş gəlir. Hamı xoş gəlir. Biz Qərbi Azərbaycana, öz doğma yurdlarımıza qayıtmalıyıq və qayıdacağıq. Zəngibasar rayon icmasının sədri Mirfaiq Heydərli, eləcə də digər çıxış edənlər yetkinliklə inamlarını qətiyyətlə qeyd etdilər. İlk növbədə mən bu sözü təqdimatdan əvvəl sözü verərdim bizim rayon icmanı sədri Mirfaiq müəllimə. Mirfaiq müəllimdən sonra hələ öz fikirlərini deyər, sonra təqdimat mərasimizə başlayaq. Buyurun. Sağ olun Zeynal müəllim, hamını bir daha xoş gördüm. Bizim hər birimiz üçün xoşdur ki, sizlərlə əvvəllər çox gec-gec görüşürdük. Amma bu icma rəsmi yaranından sonra tez-tez görüşürük. Bu, doğrudan da xoş təəssürat yaradır, xoş qapalı yaradır. Açığı desək, burada oturanların hamısı Qərbi Azərbaycanın deportasiyalı olmaqdan sonra ayrı-ayrı təşkilatlarda, ayrı-ayrı formada, tək şəkildə qayıdış üçün mübarizə aparıblar. Ola bilsin ki, içərimizə, bunu da səmimi demək lazımdır, çox az sayda adamlar olsun ki, onlar heç qayıtmaq istəməz. Bu da ola bilir. Amma əksəriyyət bizim vətəndaşlarımız ilk gündən bura gələndən vətən deyə, yəni o həsrətlə yaşayıblar. Və hər birimiz inanmışıq ki, bizə qarşı törədilən ermənilər tərəfindən, ermənilərin arxasında duran güclər tərəfindən törədilən cinayətlər, yəni insanı yaşam hüququndan məhrum eləməkdən böyük cinayət sayıla bilməz. Ən böyük cinayət. İlahi ədalət deyilən bir şey var ki, biz müsəlmanlar, biz türklər daha çox inanırıq. Və inanırıq ki, bir gün gələcək ki, biz vətən torpaqlarını qayıdacaq. Biz vətən torpaqları deyərsən, təkcə Qərbi Azərbaycanı nəzərdə tuturuq. Biz ilk öncə vətən torpaqları deyərsən, elə bu Qərbi Azərbaycanların da bu məhrumiyyətə düşər olduqları bir məsələ var, Qarabağ məsələsi. Biz ilk növbədə Qarabağa qayıdışı başa düşürdük. Çünki Qarabağa qayıdışsız digər qayıdışların mümkün olduğunu, yəqin ki, reallığı düşünən adamda bilirlər ki, ola bilməz. Ona görə Qərbi Azərbaycanlılar necə ki 300 min insan Qarabağ yolunda vətənlərini tərk elədilər. İlk zərbəsi bizə dəydi. Hələ Qarabağda döyüşlər başlamamış 216 nəfər Qərbi Azərbaycanlı şəhid oldu. Mən yazılarımı da yazmışam və o gün bir müsahibəm olub, yəqin ki, baxıbsınız. Orada da bunları şəhid adlandırmışam. Yəni, Qərbi Azərbaycanlılar böyük Azərbaycanımızın Qarabağ yolunda ilk qurban verən insanlardır. Ona görə biz inanırdıq ki, ilk növbədə Qarabağ məsələsi həllini tapacaq və sonra Qərbi Azərbaycan məsələsi, yəni ora doğru bir günəş doğacaq, bir işıq
basılacak. Bu noktaya nazardan, yani ben istedim kısa bir bizim insanlarımızın o manevi sarsıntıları olan mənbəni de hatırladım. Çünkü burada çerçiliş var, hem de diğer bizim bölgelerden olan insanlarımız bilsinler ki, hala burada döyüşler olmadan biz varımızdan, mülkümüzden, can sağlığımızdan, o cür gözel yerleri koyup gelmiş isə təbiyyatımızdan, her bir şeyden, babalarımızın bize miras koyduğu her bir şeyden ne için imtina eləmişik? Bak bunu hamı bilmeli. Özler bu imtihan kökünde bizim orada olarak buradaki Qarabağımızın təhsilini çəkməyimiz lazımdır. Bak biz zərbəni oradan aldık. Biz əgər deyək ki orada etirazlar eləməsəydik, Azərbaycanın torpaqlarının növbəti qəsb olunmasına etirazlar eləməsəydik, bəlkə də indi belə, nə bilim, bir milli adı üstümüzdən götürərək orada yaşaya bilərdik. Amma biz buna dözmədik və cəzasını aldıq. Düşünürəm ki, Allahın köməkliyi ilə 44 günlük müharibədən sonra yaranan o yeni reallıqlara, yeni reallıqları başa düşərək anlayıram ki, növbə Qərbi Azərbaycanların qayıdış artıq biz Qərbi Azərbaycanın 300 min Qərbi Azərbaycanının yoluna sazaqdır. Bu istiqamətdə bilirsiniz ki, dövlətimizin xeyli tədbirləri var. O tədbirlərin bir qismi Cənab Prezident tərəfindən açıqlanıbdır. Amma bir qismi biləsiniz ki, bütövlükdə qayıdış konsepsiyasını Qərbi Azərbaycan izması hazırlayıb qəbul edəndən sonra onun bir qismi hamımız bilməliyik ki, hələ ictimaiyyət üçün açıqlanmadı. Amma orada bizim demək insanlarımızın qayıdışı və digər məsələlər var ki, onlar nəzərdə tutulubdur. Çünki o məsələlərsiz bizim qayıdışımızın bir qədər təhlükəli hissələri ola bilər. Ona görə dövlətimiz Qərbi Azərbaycanların qayıdışı üçün işlər görür. Hətta Azərbaycan dövlətinin Ermənistanla, necə də arxasında dayananlarla apardığı o siyasət ki var, danışıqlar ki var, o danışıqların bir hissəsi Qərbi Azərbaycanlara aiddir, amma Qərbi Azərbaycanın adı ilə açıqlanmış. Yəni, gələcək hesablanmış bir strateji xətt var ki, o xətt aparılır, o xətt bizim qayıdışımıza xidmət edəcək bir xəttdir. Ona görə də mən istəyərdim ki, biz çox yüksək əforqə ilə Qərbi Azərbaycan izmasının tövbdə fəaliyyətində iştirak edək. Qərbi Azərbaycan izmasının apardığı siyasətin təbliğatını quraq. Ən azından 8-ə yaxın sənədimiz beynəlxalq qurumlar tərəfindən rəsmi şəkildə yayımlanır. Yəni artıq bu gün dünyada Qərbi Azərbaycan Azərbaycanlı olan insanların mövcudluğu dünya dövlətlərinə tanışdı. O insanların deyək ki, hansı məhrumiyyətlər içərisində olduğu dünya ictimaiyyətinə məlumdur. Bax, bunların hamısını Azərbaycan dövləti öz xətti ilə, Qərbi Azərbaycan izması da öz xətti ilə həyata keçirir. Düşünürəm ki, bugünkü tədbirimiz, Zeynal müəllim, eləcə də əz qardaşlar, bugünkü tədbirimiz həmin o xəttin, həmin o təbliğatın bir tərkib hissəsidir. Yəni, bugün artıq biz hər birimiz bir üzərimizə vəzifə götürürük, vəsiqə, həm də bir vəzifə deməkdir. Vəzifə götürürük ki, biz Qərbi Azərbaycanın işində yaxından iştirak edəcəyik, təəssübünü çəkəcəyik və gələcək işlərdə onun fəaliyyətini göstərdiyi o fəaliyyət istiqamətləri üzrə bacardığımız nə varsa onu əsirgəməyəcəyik. Bir daha hamımızı xoş gördük. Bugünkü təqdimat bir daha qeyd edirəm, Zeynal müəllim. Bu, həmin o aparılan siyasətin tərkib hissəsidir ki, siz bunu belə qardaşlarımız yığmaqla həyata keçirirsiniz. Buna görə də həm sizə təşəkkür edirəm, həm də izmi üzrələrinə təşəkkür edirəm. O 5 kənd ki var, mən onları Arazqırağı kəndlər adlandırıram. Allah deyən olsa, keçən izlasda da mən məsələ qaldırdım. Gələcək işlərimizdə Əziz müəllimə bir məktub yazarıq. O məktubda bu məsələni də
yani Kalinin adını bir dəfəri ortadan götürüb, Arazqağı kəndlər və yaxud da təşkilatımız olarsa buna da baxarıq. O cür adlandırması üçün bizim icma rəhbərindən xahiş edirəm. Yer gəlmişəm, Qərbi Azərbaycan dərdli, Qərbi Azərbaycan təəssüflü, təəssüflü çəkən, ölkəmizin təəssüflü çəkən, milli bizim inkişafımıza, milli problemlərimizin həllində ürəkdən yanan kimlər varsa, o cümlədən Yeni Azərbaycan Partiyasının xətti ilə olan deputatları nəzərdə tuturam. Onlara da buradan da yəqin seçilənlər var bu bölgələrdə. Onları da təbrik edirik. Amma hamısına da mən bir çıxışımda dedim, bizim deputatlar bu məsələyə tək Qərbi Azərbaycanı olan deputatlardan söhbət etmir. Hamısı gərək bu məsələnin ətrafında olsun. Çünki bu məsələ milli məsələdir. Sağ ol. Sağ ol, Tarih mənim. İstəyirəm sözü verə bizim sarcaları Nazım müəllimə. Nazım müəllim Söz TV TV-nin rəisidir. Nazım müəllim bizim mənlərə ad yolluqdur. Tarixi okyanlar daha yaxşı bilir, mənlərə daha yaxşı bilir. Keçmişdə doğrudur, Zeydani, Azərbaycan varlığı doğrudur. Ümumiyyətlə, bu tarixdə yazılanlar. Amma mən istəyərdim ki, bu günləri elə burada oturanlar özü bir tarixdir. Öz başımıza gələnləri, gördüklərimizi danışar. Biz biri var ki, nənə babalar demişdilər, danışmışdılar ki, dışqatlar okumuşdur. Biri var ki, biz özümüz onun canlı şahidi olmuşuq hamısı. Düşəndə, pazarda, mən orada çıxanda 25 yaşım var idi. Məndən burada böyükləri var, biləyət ki, adam gəlmiş ki, özü polisdə işləyirdi orada. O, bizdə daha az yaxşı bilər tarixi. Yaşadığı tarixi demək istəyirəm ki, bu daha çox hürmələrin içində işləyirdi. Bu daha yaxşı bilirdi ki, onlar öz kisilətlər belə yollarlar. Ona görə mən istəyirəm ki, yoldaşlar hələ öz fikirini ifadə edirlər, diğer həyatda gördüklərini yaşadırlar. İlk öncə burada eləşənlərin hamısına təşəkkür edirəm ki, bu günlərin bizim Kalinin qəsəbəsinin bu vəsiqələrin və nişanların paylanmasında dəvət edib gələnləri və az öncə Zeynal müəllim ad günümlə bağlı dedi və çox sağ olun, təşəkkür edirəm. Mən sadəcə vaxtınızı çoxalası deyiləm. Qərbi Azərbaycan İcmasının mən 2008-ci ildə İrəvan xanlığının departamenti, yəni İrəvan xanlığına departament olaraq yazmışam və 2008-ci ildən bu Qərbi Azərbaycan sözü üzərində də hələ Qərbi Azərbaycan yaranmamışdan qabaq mən burada fəaliyyət göstərmişəm və məni çal-çöyür edirdilər ki, nə tutubsan İrəvan xanlığından, mətbuatda, nə tutubsan bunun departamentindən, amma bugün ən sevindirici, ən fəxr edici mən özümü sayıram ki, belə bir cəmiyyət, belə bir icma, belə bir birlik yarandı və bu birlik artıq İrəvan mətbuatında, Ermənistan mətbuatında Qərbi Azərbaycan sözü deyəndə, Qərbi Azərbaycanlar deyəndə çox təftişlə qəbul olunur ki, belə həyəcanla qəbul olunur ki, bunlar artıq geri qayıdırlar. Və dəfələrlə də öz çıxışımda yəqin ki, mən keçilərim baxanda bilirsiniz ki, uzun müddət ki, Qərbi Azərbaycan yolu bu dəhlizdən keçir. Ona görə də mən həmişə bir dəhliz haqqında mütəmadi olaraq danışıram. Ancaq mən çox az əvvəl Faiq müəllim o qədər dərin, o qədər yaralı yerlərimizə toxundu ki, bəli, biz birlikdə çox iş görə bilərik. Ancaq mənim həyatımda ən çox sevindirici hal o olubdur ki, 19-undan 20-sinə keçən gecə 24 saat tamam olmamış antiterror əməliyyatında biz 30 il işğaldan danışırıq, amma 100-150 il idi ki, Qarabağ işğal olunmuşdu, Xanın kəndi, Xan kəndi işğal olunmuşdu və biz buna heç vədə biganə qala bilməliyik ki, Azərbaycan bayrağı dildə də Sovetlər dönəmində orada dalğalansaydı, amma Azərbaycan qanunları işləmirdi, çünki bunun dəfələrlə bizim ulu öndərimiz də öz çıxışında bildirib ki, həqiqətən də o vaxtı
bir dəfə bir hadisədə özü neçə gün orada olub ki, belə bir vəziyyətlər bizim başımıza gətirilibdir. Ancaq 19-undan 20-sinə keçən gecə indiki Azərbaycanın, bugünkü Azərbaycanın müstəqilliyinin bərpa olunması zəfər günüdür. 4 gün müharibəmiz 44 gün müharibə ilə əvəz olundu və 24 saat tamam olmamış bunların hamısı 4 nömrə başladı. 4 rəqəm. Demək 4 rəqəm bizə düşərlidir və mən belə düşünürəm ki, 4 saat ərzində, 24-dən 4 saata keçəcək, gün gələcək, biz o dəhlizi də 4 saat ərzində, yəni oradan işğaldan maneəsiz bizim gediş gəlişimizi təmin edəcəyik. Bu zəfər günü bizim gündür, qələbə gün 23-ü bizim gündür. Mən Faiq müəllimin sözünü əlavəsi olaraq bildirmək istəyirəm ki, o öz fikirlərində bildirdi ki, biz bundan sonra ora getməliyik, bəli, 23-cü ildə o zəfər günündən sonra artıq böyük qayıdış bizim qərbi Azərbaycanlıların qayıdışıdır. Və biz o torpaqlara qayıtma ümidi ilə yaşamalıyıq və yaşatmalıyıq. Bundan sonra da ətrafımızda olan nə qədər gənclərimiz varsa, o əhval ruhiyyədə təbliğ eləsək və bu mənim uzun illərdir bunun üstündə işlədiyim bir məsələdir ki, mən inanıram ki, 2050-ci ildə bizim, əgər bu təbliğatı gücləndirə bilsək, 2050-ci ildə bizim nəvə nəticələrimiz o İrəvan xanlığında, İrəvanın özündə öz mülkün sahibləri olacaqdır. Çox sağ olun, diqqətinizə görə burada sizinlə birlikdə olduğum üçün mənim üçün çox xoş oldu. Yəni, danışmaqla ümumiyyətcə bitmir. Təsdi xəttini biz möhkəm təbliğ edirik və bu siyasətdə biz o qayıdışı, o qərbi Azərbaycanı geri qayıtmalı bacaracaq. Sağ olun. Sağ olun, Azim Ali. Mən bir daha da xətimimdə diqqətə çatdırmaq istəyirəm ki, bizim bu beş para kənd dediyimiz axırda Kalinin qəsəbəsi adlandırılmışdı. O 5 demək kənd hamısı zərb olunmuş deməkdir. Sazara gəlin kəndi, Quruzan gəlin kəndi olubdu. Bu da gələ tarixdə də yazıldı. Bəli, Sazalar, Seyid kənd, Rihanlı, Həbi kənd, bunların hamısı ayrı-ayrı kənd olubdur. Burada iştirak edənlərin əksəriyyəti, bəlkə də pasportdan yaş şartında həmin o kəndlər yazılıbdır. Amma ümumi olaraq, həmin kəndlərin 5-i də ləv olundu. İndi bir dənə Kalinin qəsəbəsi elədir. Həbi kəndələrdir. Ona görə həmin kətdə anadan olanlar yaşayırlar, var, bundan sonra yaşayacaqlar, o kətləri o tarixdə yaşayacaqlar. Mən istəyərdim ki, sözümüzü verək Vilayət müəllimə. Vilayət müəllim həbi kətdə yaşayıbdı, həbi kətdə uzun ömür orada polisdə işləyibdi. O, bayaq dediyim təkrar olmasın. Siz bizdən fərqli olaraq o ermənilərlə daha çox təmas qurursunuz. Siz onlarla daha çox belə, mən deyərim ki, vuruşursunuz. Çünki bu real həyatdır. Mən onu görə dedim ki, biri var ki, həyatı yaşayasan, həyatda görəsən, bir də var eşidəsən. Amma burada oturan əksəriyyəti onu edib. Sən bizdən yaşda qız böyüksən, Allah canını sağ eləsin. Fərqli olaraq... Çox sağ olun, minnətlərəm sözünü edinə görə. Mən çox tanışan deyiləm, amma biz yaşamışıq, anadan olmuş orada, yaşamış orada, biz istəyirəm yoxdur, yaxşı tanışamıram. Yaşamış orada, orada biz hər bir şeyi görmüşük və mən deyə bilərəm ki, biz orada yaşadığımız müddətdə o ermənilərin içində vicdanla yaşamışıq, təmiz ürəklə yaşamışıq. Eləcə də gəlmişik burada Azərbaycanda. Mənək gətirdik ki, Azərbaycanda bizi qarşıdırlar, yerləşdirdilər burada. Və burada da həmin vicdanla yaşamaq bizim borcumuzdur. Cənablar, deməli, qarşımıza qoyulan məsələləri bilməyə də gərək ki, yerinə yetirdik. Əsas bu siyahı yazmaq məsələsi idi, qalıydı. Bundan sonra da nə qarşımıza qoyulsa, onu böyük məmuniyyətlə biz yerinə yetirdik, çatılacaq. Sağ olun, qədər. Çox sağ olun. Demək, Mirfaiq müəllim, bu siz əvvəldən sözü dediniz, mən bir balaca da
arxaya qayıtmaq istəyirəm. Bu Qərbi Azərbaycan icması yaranan günlə, hələ bir az da ondan əvvəl biz başlamışdıq bu işə. Siyahıya. Sağ olsun burada oturanların hamısı, hamısının köməkliyi nəvvəldir. O siyahını biz çox belə müfəqqiyyətlə yerinə yetirdik. Ola bilər ki, orada biraz deyə bilmərik ki, 100-100 oldu. Amma ən azından mən deyə bilərəm, 70-80% oldu. Ona görə deyə bilmirik ki, orada 1 yaşından 7 yaşına qədər olan uşaqlar, indi maşallah artıq 35-40 yaşları var. Onları biz orada tapıb yaza bilmərik. Amma burdaşlar var. İndi bunlar təzənlə gəlirlər. Biz yenə də dayandırmamışıq, bu işimizdə, fəaliyyətimizdə var. Həmin 35-40 yaşında olanlar, 35 il qabağa biz geçsək, orada onların 2-3 yaşları var. İndi bu yenə də davam edir, o siyahı gələcəkdə yenə davam edəcək. Buna baxmayaraq, Qərbi Azərbaycan Zəngibasar rayonu Rihanlı kəndini deyim məlum. Burada eləşibdir, bu bizim sevimli məlumumuz olubdur. Özü, mən deyərdim ki, elə o bölgənin tarixçisidir. Tarixi yaxşı bilir, o köyləri də yaxşı deyən məni bizə anlatacaqdır. Həmin o kətdə, o yaşadığı onu devirdə, nələri bizə öz sözlərinə xarş edir. Üçü tədbiri alışlayıram. Üçü tədbirimiz doğrudan da Qərbi Azərbaycana qayıtışımız üçün bir stimul yaradır. Bilirlər, bu vəsiqələrin təqdim olunması bir daha bir payıq məlum dediyi kimi artıq bizim üçün bir vəzifə borcu qoyur boyunca ki, biz artıq bu yola düşmüşük, bu mötəbər yolla artıq öz tarixi torpaqlarımıza qayıtışımız üçün bir bu vəsiqələr bir stimuldur. O ki, qaldı bizim məqsədən o dediyiniz Kalinin məsələsi, bu hələ 30-cu illərdən başlayaraq, ya belə əvvəlindən la belə tarixə ekskurs eləsək, 1827-ci ildən, 28-ci ildən, 27-ci ildən Rus çarizmi bizim Qərbi Azərbaycanı işğal edəndən sonra 28-ci ildə orada erməni quberniyası yaratdı. Bu erməni quberniyasının yaranmasından sonra bizim kətlərimizdə, bizim deyək ki, yaşayış məskənlərimizdə artıq bir diskriminasiyanın yaranmasına səbəb oldu, yəni sıxışdırma. Bu sıxışdırma, məsələ, bax, indi mən gəlib çatıram bizim bu, hansı ki, bu Kalinin məsələsinə, bu bir sıxışdırma oldu, yəni diskriminasiya. Yəni, bizim toponimlərimizi məhv eləmək məqsədi ilə, bizim o 5 para kəndimiz ki var, o kəndlərin adını Kalinin qəsəbəsi qoydular və eyni zamanda orada onun tərkibində bir Ararat çapımızı da yaratdılar. Hani kim baksa o sənətlərdə var məndə, Kalinin qəsəbəsinin Ararat çapımızı və belə bir şeydir. Yəni, ermənilər bütün vəslə çalışdılar ki, bizim o ata-baba toponimlərimizi tamamilə məhv eləsin və yerindən silsinlər. Ancaq buna baxmayaraq, artıq biz bizim bu 30 ildən artıq ki, biz oradan uzaqlaşmışıq, gəlmişik bir yana, ancaq ürəyimiz o torpaqlardadır. Ondan sonra yetişən gənc nəslimiz də artıq bu yöndə inkişafdadır. Və mən bugünləri Cənab Prezidentimizin rəhbəri altında ölkəmizdə bu dirçəlişi, bu deyək ki, son 200 ildə mən deyərdim ki, Azərbaycan elə bir məmləkətdir ki, bəlkə də dünyada elə bir məmləkət yoxdur ki, Bayq Məllim. Öz torpaqları ilə, tarixi torpaqları ilə həmsərə dursun. Yox elə bir torpaq. Yəni, bugün Azərbaycanımız o vəziyyətdə gəlib düşdü. Ancaq buna baxmayaraq, bu son 30 ildə bu Qarabağ məsələsindən sonra bir dirçəliş yarandı. Bəlkə də bu Allah-u Teala'nın bizim xalqımızı yuxudan qalxması üçün bir təkan idi. Bəlkə də bizim xalqımızı Allah-u Teala bir imtihana çəkdi ki, qayıdış edin. Bugünləri bizim dövlətimiz artıq o yöndə böyük işlər görür və mən də bu tədbiri alqışlayıram. Biz, mən deyərdim ki, bizim o kətlərimiz, məsələ biz orada yaşayan devirdə, siz bəyək etmək istəyirəm, gördüklərimiz deyək, bizə Qulucan kəndi, məsələ 48-53-cü illərdə, la belə Çardaradan götürək və ya Hüseyi kəndində, o kəndlər Araz qırağı kəndləri olubdur və Arazdan su götürüblər. Sonra nə baş verdi? Onları tamamilə köçürdü. 48-53-cü illərdə nə edilər? Kürələz ovalığını köçürdülər və bu da hamıya köçmə vərəqi verdilər ki, nədir?
Bunlar könüllü köçürür. Ancak könüllü söhbət yok idi. O üzr istəyirəm ifadəmə görə. Gorbaçov Stalin dövründə Mikhail'la işbirliği nəticəsində və bu bir nə idi? Bizim xalqa qarşı bir diskriminasiya, bir soy köçünü, bizim soy köçümüzü oradan silmək. Ancak buna bakmayarak xalqımız neynədi? Yenidən elə bir ki, təşəkkül tapdı, oradan geri qayıtdı. Gəldirək kətlərini saldılar. Harada? Ancak arazın qırağında yox. O deyək ki, səhrət zolağı çəkiləndən sonra orada sarcalar və seyir kəndi salındı. Ondan sonra nə baş verdi? Qulucan kəndi ancaq yerindən tamamilə silindi. O kəndin əhalisi bizim kətlərdə əsasən Təbi kəndində məskunlaşdılar. Və bugünləri onların bir çoxu Mingəçevirdə, deyək ki, Azərbaycanın müxtəlif regionlarında neyiniklər yaşamaqdadırlar. Yani, ancaq buna baxmayaraq, məsələn, mən deyərdim ki, bugünləri məsələn bizim tarixçi alimlərimiz, Nazım Mustafa, Əziz Ələfərli, böyük məsələn, Mirfaiq müəllim, deyək ki, o sahədə adımlar artıq böyük bir kitab gedir. Yəni, artıq kitablar yazılıb, o toponimlər artıq kitablarımızdadır. Mən bu yaxınlarda bir araşdırma apardım. Bizim o kəndlərin, Beşbara kəndə aid olan toponimləri toplamışam bir elə. İndi inşallah bunu bu yaxınlarda ya deyək ki, bir internet vasitəsilə mi? Yəni, bir kitabça formasından mən çalışacaq, salaq indi Mirfaiq müəllimdən də məsləhət edəcəm. Artıq o barədə bir müəyyən işlər görmüşəm. Yəni, onlar bizim kəndimizin, kəndlərimizin o tarixi adlarını, tarixi adlarını bizim kənd nəsilə çatdıraq. Və eyni zamanda dünyaya qışqıraq ki, ay qardaş, o kəndlər bizimkidir, o məmləkət bizimdir. Axı, orada ermənilər, böyük o günləri Paşinyan çox həm ağıllı adamdır, həm ağılsız adamdır. O ağıllı da ona görə ki, erməniləri sürüklüyür Avropaya, buradan bana əsl erməni xislətdirdilər. Belə bir tarixə baxsaq, o deyini ki, Qafqaz hücumu eləyəndə ermənilər orada ikili rol tutmuşdular, bayitmələr. Bir tərəfdən deyək ki, onlar deyini ki, gələn orduya alış deyirlər. Bir tərəfdən Rus hökumətinə fikir verir. Eyni şey indi bu erməni xisləti indi də davam etməkdədir. Paşinyan dedi ki, bizim oturduğumuz bu torpağın katastrof planı yoxdur. Yəni, bütün dünya bunu bilir və biz də bilirik. Yəni, bu baxımdan mən belə bilirəm ki, bizim büyük adımız çox gözəl adımdır. Cənab prezidentimizin atdığı, bax, bu adım deyək ki, son 200 ildə Qarabağın qaytarılması sanki bizim xalqımıza bütün bölgələrdə bir dirçəliş veribdir. Düzdür, bəzi bazar iqtisadiyyatında çətinliklərimiz olsa da, ancaq biz deyinəməliyik, dözməliyik. Biz Qarabağın təşəkkülü naminə hamımız əl-ələ verməliyik ki, o torpaqlar qayıtsın və insanlar orada məskunlaşsın. Və mən deyərdim ki, bu böyük, gözəl bir adımdır, mən bunu alışlayıram. Və mən hər birinizdə bu sahədə arz edirəm ki, əl-ələ verək, birləşək, dövlətimizin apardığı bu siyasəti irəli aparaq. Çox sağ olun. Sağ olun. Deyim, mənim siz gözəl özə toplum deyilsin ki, ermənilər. Mən bu yaxınlara getmişdim, Mikhail müəllim. İqdirə bir məsələ getmişdim həqiqətən. Bu Araz sahili mənə çox maraqlıdır ki, haradan başlayır, necə başlayır? Onu öz gözümlə görməliyidir. Bir də hərdən açıb məni heç yerlə yuxuma girmir, bir dənə bu arı da var. Dəfələrlə yuxuma girmir, əsən ayaqlar. Mən bu arıları namak edib çalışıb. Mənə o gün qismət oldu, demək mən getdim bu yaxınlarda İqdirə. İqdirdən getdim, Araz qırağı düz kəndimizə çıxdım. O Əlizən Türkiyə tərəfdən keçir məntəqəsi. Əlizən. Baxarsa o düz çıxır Rəşbərdən. Onun yaxınlığına getdi, baxarsa orada qumluq var idi, qum daşıyırdılar. Biz tərəfdə qumluq var. Biz tərəfdə qumluq idi. O tərəfdən Türklər deyir ki, ermənilər Arazdan qum çıxardırlar. Dedim, Arazdan qum çıxartmırlar. Orada qumluq var idi, ermənilər orada qum çıxardırlar. O qumluq da təpə kimi yürübdü. O təpəni mən gördüm orada. Bir də oradan getdim, Araz qırağı düz qarşısı Əlican şəhərcimin, Ərzuruma. Ərzurum qarşı yolunda. Akarsa Araz hardan başlayır, oradan başlayır. Oradan bu biri tərəfə baxdı. Və bu tərəfdən o demək erməni vişqası ilə Rus, türk vişqasının arasında harca 300 metrdir. Doğru, o orada baxır, bu da var. Amasiyadır. Amasiyadır. Mən sizə dəqiq deyəcəm. Siz dediyiniz isə bu tərəf Veli
şeyden gələndə, Araziyandan gələndə başlayır. O tərəfə. Yox, yox. Ərzurum hardan başlayır? Düşünürəm. Ermənilər. Ona görə Araz qırağında Azərbaycanlılar yaşayır ki, ora ermənilər qorxularla yaşamayırlar. Araz qırağı hamısı Azərbaycanlılar yaşayır. Niyə? İndiki bu Qarabağda Zəncilanı, Füzulini, nəyə görə Ağdamı, nəyə görə dağılırlar? Onda deyir, bu ferozona yaratmışlar. Ki, gələndə birinci bunları qırsınlar. Ona görə də Araz qırağı hamısı türklər yaşayır, Azərbaycanlılar yaşayırdı. Ta erməni ilə səhrədə olan türklər, ta ki, gəli Arazəyənə qədər. Hamısı Azərbaycanlılar yaşayır. Nəyə görə? Ermənilər qorxularından yaşamıyor. Orada Azərbaycanlılar yaşayırdı ki, onların fikriyilə göyə ki, türklər hücum eləyəndə birinci bunları qırsınlar, sonra bizə çatırlar. O da ki, onlar qoyubaşmalıydılar orada. Ona görə deyilməli. Bu dəqiqdir, getdi düz Arazın da mən mənbəyini gördüm. Qarşıdan başlayır, qarşıda o da Amasya düşür. Amasya'dan bu tərəfə gəlir. Sözüm onda yox, sözüm onda yox. Mən istəyərdim ki, sözü verib Akif müəllimə, Akif Sarcalarıya. Akif Sarcaları öz fikirlərini ifadə edəsin. Çox sağ olun, müəllim. Çox sağ olun. Elə mən qısa deyəcəm, çünki bütün sözlərin hamısı deyilmişdir. Mən ilk növbədə Mirfayət müəllimin bəyək qaldırdığı o söz ki var idi, tutarlı bir sözüydü ki, Kalinin qəsəbəsini bəlkə biz onu hər hansı bir adından dəyişdirək. Çox yaxşı bir təklif idi və burada bugünləri bu Beşpara kəndi, kəndin deməli sakinləri və o cümlədən deyək ki, kəndin bölgə müdürləri, yəni cəmiyyətin bölgə müdürləri də buradadır. Mən Fuaq müəllimin sözünü rəhbər tutaraq təklif eləyirəm ki, fikirləşəyin, elə burada olaraq fikirləşəyin, biz həmən o Beşbara kəndin adından, biz o istər-istəməz ad olmalıdır, o Beşbara kənd sözü olmalıdır və Beşbara kəndi, deyək ki, deyək, Araz ovalığı, Araz qırağı da götürsək belə genə Beşbara kəndin adı deyilməlidir, ona görə ki, o bizim qədim, müqəddəs olan kəndlərimizdir və o cümlədən Sarcalar, mən Sarcaları təmsil edirəm. Ona görə də mən istəyərdim ki, bu Kalinin sözü çox düzgün yerində deyildi Mirfayət müəllim tərəfindən. Bu məsələdə biraz fikirləşək. Çünki Kalinlər bizə elə başımızı açan oyunları Kalinlər açıbdır. Bir də ki, o vaxt ki biz deportasiya olunmuşduq, bu yaxınlarda hürmət deputatların bir-ikisi ilə görüşdüm mən. O vaxtı mən onlara dedim, bizim yüzyıl ərzində üç dəfə şəxsən bizim mahallənin deportasiya olunması haqqında məlumat verdi, soruşdu verdi. İndi demək istəyirəm, o vaxt deportasiya olunan vaxtı bizə köçkün biletləri zadları verdi. Anamın, rəhmətli anamın köçkün biletləri zadları bizlərdir. Mən onun Zeynalı, indi işdən gəlirəm. Mən ona aid başqa kənd haqqında olan sənətlər ki var o vaxtdan qalıb, atamın sənətləri var filan. Əsas o köçkünlük haqqında olan köçkün biletləri deyiləm, belə üstündə bir yazılıb. Onları yığıb, yəni əlimizdə sənətin güclü olması, bu günləri bizim sovet pasportlarının bizdən yığılması çox pis nəticədən üzləşirik biz. Bu pasportlarımız olsaydı, yəni o sovet pasportları olsaydı, müəyyən əlimizdə güclü sənət kimi qeyd oluna bilərdi. Mən hər dəfə olduğu kimi Mifayq Məhəm Zeynal müəllimə çox böyük təşəkkür edirəm, əziyyət çəkir. Biraz bizim tənbəllik deməyim də, biraz elə bir səhlənkarlıq var bizim o dəvət elədiyimiz insanlarda. Bu dəvət olunan vaxtı nə qədər çox olarsa, o qədər yəni 5 barmaq birləşəndə yumruq əmələ gətirir. Mən istəyərdim ki, hər çağırışda bizim o Qərbi Azərbaycan cəmaatının deyək ki, bizim tərəf Zəngibasar mahalından, Zəngibasar rayonunun kəndlərinin deyək ki, bizə aid olan Beşbara kəndin cəmaatı sevinə-sevinə gəlməlidir. Çünki biz qayıdışı ucu artıq Nazim müəllimdə, Tev müəllimdə qeyd elədilər ki, bu axırıncı 2023-cü ildə antiterror əməliyyatı bir sutka çəkmədi, 23 saat çəkdi. Hörmətli Prezidentimiz bu yaxınlarda çıxışında da dedi ki, o 23 saat deyil, hələ ondan azdır. Sadəcə olaraq bu danışıq, onların deyək ki, ağ bayraq qaldırılmazsa danışıqdan bir yerdə 23 saat deyək ki, davam elədi. Nazım çox yaxşı qeyd elədi ki, ondan sonra inam var idi bizdə. Onsuz da biz elə bura köçəndən inamlıyıq ki,
bu qonşunun evi yaxşıdır. Bu qonşu deyil. Mən söz gəlişi bunu deyirəm ki, öz dövlətimizdə, öz xalqımızda, öz millətimizin içindəyik. Sadəcə öz vətənim daha yaxşıdır. Doğulduğum yer daha yaxşıdır. Nazim Cəmiloğlunun bir sözü var. Yaxşı ki mən türkəm. Yaxşı ki mən türkəm sözü. Elə yaxşı ki mən qərbi azərbaycanlıyam. Fəxr edirəm ki mən qərbi azərbaycanlıyam və fəxr edə də mən öz doğma torpaqlarıma qayıdacağam. O qayıdış konsepsiyası İnşallah yaxın vaxtlarda hörmətli prezidentimiz Ulu Öndərimizin layiqli davamçısı İlham Əliyev cənablarının dediyi söz həmişə yerinə yetirilir. Mənim sözüm imzadır. Sözündən Nazım müəllim belə bir yaxşı böyük sözü var onun. Ona görə o deyibsə biz qayıdacaq. O deyibsə o inamı bizə qaytarıbdır. O inamı bütün Azərbaycan xalqına qaytardı. 30 illik bundan qabaq olan İşğal olunmuş torpaqları azad edən bir sutka çəkmədən azad edən bir böyük şəxsiyyət, böyük komandan, ali baş komandir. Sərkərdəmiz eləyibsə biz qayıdacaq və biz qayıtmaq üçün də gün hər gün mən bir gün qayıdış üçün nə etdim? Məsələn, Nazim müəllim hər dəfə öz sıxışında Qərbi Azərbaycana qayıdış məsələsini də Zəngəzur təhlizinin açılmasında, kommunikasiyaların artmasında Nazim müəllim orada çox Düzgün qeyd edir, bir vaxt mən xeyli qabaq baxmışdım. Dəhlizin açılması ilk növbədə Ermənistana xeyirdir. İlk növbədə. Buna görə də, Nazim müəllim, çox düzgün qeyd edirsiniz və deyirəm ki, bu günümüz mübarək. Nazim Cəmşidoğlu deyir ki, dəhlizin mübarək Azərbaycan. Mən də deyirəm ki, bu günümüz çox mübarək ki, biz böyük nəri vəsiqələr götürürük və qeyd edirəm ki, vəsiqəni götürməmişdən qabaq məsuliyyətimiz 99-u idisa, O vəsiqəni götürəndən sonra məsuliyyətimiz yüzə qalxır və sağ olun. Qədər, sağ olun. Çox sağ başım, Adəm. Sən heç narahat olma, həmin o kətlərin icma sədirləri var, Seyir kəndindən var, Kazım müəllim. Sazıları sən qeyd elədin, açmam, sizsiz. Həqiqə kətdə Vilayət müəllimdir, Rihanlıda Kərim müəllimdir. Yəni, Quruzanda Salih özü müəyyən səhvlərdən gəlməyibdir. Həm o kətlərin adları var, həmin o kətlərin icma sədirlərini biz təyin eləmişik. Bununla sonra bunlar davam edəcəklər. Mən bayaq dediyim kimi, ermənilər istəyirlər, neynilər eləsinlər. Şəxsən mənim pasportuma yazılıb sarcalar. O adı orada silə bilər. Mənim yaşadığım sada bilməz, silə bilməz ki. Quruzanı silə bilməz ki, Seyəkəni silə bilməz ki. Onun üçün hər birimizin o çivimizdə də olsun. Ona görə onlar öz dəftərlərində silə bilərlər, amma bizdən onu silə bilməyirlər. O həmişə var, bizdə yaşayır və yaşayacaqdır. Ona görə mən bir daha söz vermək istəyərdim Kərim əlimə, Rihanlı İcma Səhviyyəçinin öz fikirləri. Mən də hər gün salamlayıram, tədbir iştirakçı var. Valla sizə bizdən ucan salamlayıram. O ki, qaldı qəlb Azərbaycan məsələsi, çox diqqətə layiq bir işdir. Bizim hökumətimiz, dövlətimiz tərəfindən yaranıdır. İnşallah bunu həyata keçirmək lazımdır. Bu həyata keçirmək üçün bizə qüvvət lazımdır, güc lazımdır, birlik lazımdır. Mən Azərbaycan tarixçilərinin çoxundan narazıyam. Səbəb, mən şəxsi fikirəm. Kərki haqqında qal edirlər, kərki haqqında. Amma kərkiyə girmək üçün orada bir Həsən Qulu meşəsi var. Onu deyir mənə bizdən götürdü. Yəni, qeyni qanunu görür. Əgər Həsən Qulu meşə salınarsa, biz artıq oraya keçə bilər, gedə bilər kərkiyə. Kərkiyə hal-hazırda yolu yoxdur, bir. Biz Azərbaycan tarixçiləri 1921-ci ilin noyabrın 15-ci olan Kars müqaviləsinə baxmıyor. Bu Kars müqaviləsində dörd ölkə, Azərbaycan, Ermənistan, Rusiya bir də Türkiyə hökuməti bu müqavilələri bağlayıbdır. Amma Azərbaycan hökuməti orada demiş ki, gəlin yenidən bu müqaviləyə baxan, bizim bəzi torpaqlarımız qeyd olunur. Yerindən götürülüb. Yəni, bəziləri şeyə verilir ki, Ordubad tərəfinin 6 dənə kəndi Cəhri tərəfdən götürülüb. Belə kətlər var, onlar ilmənlər götürülüb ki, öz sahəsini böyütmək üçün. Bununla qalarlı, mən Atatürk'ün gözəl bir kəlamı var, onu yada salmaq istəyirəm. Bir gün Atatürk'ün gəlb deyirlər ki, 1922-ci ildə. Bəs Ermənistan hökuməti öz gerginin üzərinə ağır dağını qoyubdur. Gələk buna şeydir, nota verək. Ermənistan hökuməti. Atatürk tərəddüd etmədən deyir ki, su lazım deyil. Çoxşurlar nəyə görə? Deyir, ona görə ki, bu Ağrı dağının şəkili
ermənilərin ürəyində bir ağrı kimi qaldı. Həqiqətən artıq bizim hökumət də, Türk hökuməti də Ermənistan hökumətinə danışıqlara gedir ki, ağrını götürsünlər onlar. Ağrı da ağrı. Bir də tələb edir. Həm də tələb edirlər, götürməsi var. Ondan əlavə də ki, bir dəfə, yəni bu Türklükdən getdim, 1915-ci ildə bu ağır döyüş gedir, ağır döyüşlər gedir. Ağır döyüşlərdən sonra nəsə Rusiya hökuməti 125 min Türk ordusuna qarşı vuruşur Tanakala döyüşündə. Tanakala döyüşündə vuruşanda Türk müdafiə nazirinə müəllimi deyir ki, sən bu işə giriş yox. Hava soyuq. Amma o, paşa əlçəmir bunu. Orada 90 min şəhid vuruşur. Amma heç biri neyini də şəhid verir? Vuruşmadın ha. Soyuqdan da onu döyürlər. Soyuqdan da onu döyürlər. Ondan sonra Antanta müqaviləsində yenə Atatürk'ün bir güzel kelamı var, onu da sizlere çatırmak istedim. Yani ben sahip edelim içerisinde. Atatürk, yine yığılırlar hamısı bir yere, birden Padmus'ta çay getirir, kadrosu kahve getirir. Kahve getiren de Türk askerinin ayağı ile şir yıkılır. İlken de bütün Antanta devletinin iştirakçıları başlayıp Türk askerinin tutmaya. O zaman Atatürk kıpkırmızı kızları kızlarına deyir ki, ben orduma zefer çalmağı öğrettim. Orduma qələbə çalmağı öyrətdim, amma düşmənlərin qabağına təyfə aparmağı öyrətdim. Çox gözəl kəlamlar. Mən ordumuzda 44 günü müharibədə uğurları hamıya məlumdur. Yəni gözəl uğurla mələklər keçirdik. Allah şəhidlərimizi yəni gəni rəhmət eləsin. Və azadlığa qovuşdu. Və ümid faiz mənim deyirdi ki, yəni biz orada ermənilərin münasibətlərə desəkdik ki, bəli, Qarabağın müharibəsi Bu cür olsun, ermənilər yəni ki, bizi saxlayarlar. Amma ermənilərin öz ayrı xisləti var. Yenə də bizi qovacaqlar var. Yenə də bizi qovacaqlar var. O ki, qaldı 23 saatlik əməliyyatda, həqiqətən olduğunu çox uğurlu əməliyyatlar keçirdi. İki tərəfə də Şuşanın alınmasında, Şuşanın cüzdə 90 dərəcə uzaq altında olur. Şuşa qalxmaq. Amma bizim ordu rəqiqətlə o qalxdı və keçdi. O ki, qaldı Qərbi Azərbaycanlara həmişə mən dili yazdım. Bu həmişə istəkləri, məsələkləri, diləkləri doğru olsun. Gözəl anlar, gözəl günlər yaşayırlar. Mən arzu edərdim ki, mən bir dəfə də komentarə yazdım, yuxarı komentarə. Arzu edərdim ki, Qərbi Azərbaycana ilə Zəngibasar mağlar avangard olaraq bu bayrağı çıxanlar. Zəngibasar deyəndə, belə baxanda həqiqətən ayağa durmaq lazımdır. Çox müqəddəs torpaqlarımız var. Zəngibasar deyəndə bizim akademiklərimiz var. Kimlərdir? Mustafa Bəy Topçubaşov, Budaq Budaq, Navdəri Xəlilov. Budaq-budağın həyat yoldaşı Zərfə Budaq var. Hələ kişi də var, onu unutmuşum. 6 dənə akademik var, elə bir zaman. Zəngibasar deyəndə nəyə başa çıxmaq olar? Zəlim Məhməd Quluza, Zadə, Molo Nəsirəti 1886-cı ildə Qorun müəllimlər seminarını bitirəndən sonra 1887-ci ildə ilk dəfə bizim məktəbdə dərs deyib. Bu bizim fəxrimizdir. Zəngibasardan çıxan ziyalılar və dünyanın hər bir tərəfinə səfərlənibdir. İstər bütün qitələrdə, hər yerdə bizimkilərdən var, hər bir yerdə. Mən Zəngibasar əhlini alışlayıram və davamlı olaraq bu tədbirlər tez-tez keçirəyim. Deyək, mən sizi də alışlayıram o gözəl yazılarınıza görə, hər dəfə. Sizi də alışlayıram. Allah sizlərə qətən sağlıq versin. Allah sizləri həmişə qorusun, həmişə yüksək rəqabət uğrunda mübarizə aparaq ki, addımlarını siz ataq, qaydaşınızı yerinə yetirək. Sizlərə təşəkkür edirəm, Allah sizlərə can sağlıq versin, sağ olun, var olun. Çox sağ ol, Kərəm Ələ. Vəzi yaxınlarda mən getmişdim Qarabağa. Ağdam, Füzuli, Şuşa, Qarbaca, Xan kəndi. İnan ki, Xan kəndinin içində girəndə özgü necə istəyirsən bir anda. Bu ermənilər ki, orada yaşayır. Bizim möhtərəm bizdir. Baxın, biz buyur, siz de bu olursunuz. Bir tikib qurub gəradırıq, siz də qarılırsınız. Bir dənə də olsun, bir dənə tikili bina olmuyordu, qalmıyordu. Hamısı yerdə yesəyirəmişdir. Amma gecəsində Xan kəndinə, Xan kəndi necə var? Necə var, özür dilerim. Bir necə elədirlər ki, Xan kəndilər özləri getdi. Amma yadizə sanın ki, biz orada necə gəldik? Onlar gedəndə, o hansı ki, kömürü postundan deyək ki, keçib gedirdilər. Bizimkilər ona su verirdilər, heroji verirdilər ki, yolda susarsınız, azarsınız. Amma onlar bizə necə az yalavaz yola saldılar.
Biz necə gəldik orada? Hamının yadında durdu oturanlar. Ona salmanlar qovdular. Amma biz sizə deyəcək, orada biz necə gəldik? Mən sizə bir tarixi hadisəni deyim. Biz o vaxtı kimsə orada iştirak edəcək, kimsə yadındadırsa təsdiq edə biləcəkdir. Noyabr ayında Zəngəbəsarda Azərbaycanlılar qalmamışdı. Hamımız yığışmışdı Rəşbərə, Rəşbər kəndinə. Rəşbər kəndində bir keçid var idi, Araz qırağı. O Araz qırağı ki, tikanlı məftillər düz gətirib bizi çıxardırdı Araz dəyənə. Oradan Sədərəyə keçirdik. Demək, göyə o qədər qorxu içində saxlayırdılar ki bizi, Ruslar göyə ki, bizi Artaşadın o trası ilə gətirə bilməzdilər. Ancaq tikanlı məftillin içi ilə Araz qırağı gətirdilər. Nəyə görə? O qədər ajotaj yaradırlar ki, görə ki, ermənilər vuracaq, döyəcək, əzəcək. Həqiqətən bunlar vəhşidirlər, bunu eləyirlər, bunu eləyiblər. Onda da Ruslar da ehtiyat eləyirdi. Ona görə bizi sağ-salama çıxmaq üçün Araz qırağa gəldik, çıxdıq Araz dəyəndən, Sədərəkdən. Biz onu görmüşük, onu biz bilirik. Çünki biz o tarixi yaşamışıq. Kimsə bizə deməyir, kimsə hansısa bir tarixdən oxumamışıq. Elə bizim özümüz bir tarixi, özümüz öz gördüklərimizi deyirik. Mən burada istəyərim ki, bizim kənd icma sədrləri var. Kazım Məlləm, bəlkə bir şey kənd haqqında bir söz deyəsən. Mən gözümü açandan Teyir Məlləm bizim kənddə dərsdir. Elə necə biz seyir kənddə olaraq, seyir Teyir Məlləm. Necə siz dediniz, elə də olsun qardaş, deyirik. Orada necə bizi sardırlar, elə siz deyən kimi. Mən də bilir ki, sizin istədiyiniz şəhərlər qoşulacaq. Biz də deyirsiniz ki, nəylə ki, mən deyirsiniz ki, sizin deyirsiniz. Çox sağ olun. Mən də seyir kənd adına deyirəm, valla, həq edəm siz, mən görürəm sizi burada, sevirəm. Bu yolda hamıda nazir məlim, Allah qarısın. Bütün görüşə görə deyirəm. Seyir kənd nümayəndəsi olaraq mən də sizin dediyinizə qoşuluram. Allah bizə də qan bizi mehriban eləsin, can sağlıq eləsin. Çox sağ olun ki, yaşmışdır, mən fərqim edərim ki, günləri. Bu da izman için demez, ben de danışıram, çok sağ olun. Allah var ya, Hakim Ali'nin bildiği bizim yerine, neslimize tanıyor, hamısı. Ona göre ben hak ederim, deyemelim, çok sağ olun. Siz hemen hamı sözü deyemelim dediğiyle, o sözü hemen koşuyorum. Biz de siz deyiz, siz Cenan Ali'nin ve helal olup biz. Biz o yoldan geldik, sizinle orada görenler gördüm. Orada çıktık geldik, çok sağ olun. Ben de sizin dediğinizde teşekkür koşuyorum. Tezlikle koşuyorum, hamı dediğinizde çok sağ olun. Muhtarı Göksal'ı, o da Qərb Azərbaycanlandı, Göksal'ın da özü, şairdir, yazıcıdır, bilgisizdir. İstəyirik ki, o... Ben hemşe kısa danışam, çok sağ olun, söz verdiğinizə göre. Bu qadiş konsepsiyası var. Əsas Qərb Azərbaycan icmasını qarşısındırın qadiş konsepsiyası. Bunu bu öndər hələ 96-95-ci Göksal'larla görüşən deyir ki, İravan bizim əzəli torpaqlarımız zora qaydayacaq. Rüşeym oradan geldi. Sonra da kaldı ki, esas burada qadiş konsepsiyasının təbliğatı. Dünya dövlətlər, dünya insanlarına çatdırmaq lazımdır ki, bu Qərb Azərbaycan bizim dədəbağ torpağımızdır, bura işğal olmalıdır. Bu təbliğat. İkinci təşkilat. Artıq təşkilat da formalaşdı. Təşkilatda indi icmalar fəaliyyət göstərdir, Qərb kəndin. Gözəl işçi bu Zeynal Məzumlar burada. Bu da onun bir təkib hissəsidir. İrfaq müəllimin gözəl məqalələri var, oradakı bu hadisələr haqqında yazılır. Nazim müəllim məqalələrini oxuyuram internetdən. Bu təbliğat kampaniyasının gözəl bir istiqamətdə gedir. Və indi 2050-ci deyir Nazim müəllim. Amma mən bunu çox qısaldacağım. Mən haradasa inanıram ki, 2030-cu ildə biz artıq İrəvana qayıdırız. Çünki artıq erməni o artıq erməni, Eraqı öldü. Erməni artıq başa düşdü ki, bunlar bura gəliblər, necə elə də qayıdacaq? Çünki bunların iqtisadi durumu, onların məsələn siyasi durumu yoxdur. Azərbaycan günü-gündən inkişaf edir, ordusu. Bizim möhtərəm prezidentimiz çox xarici, deməli, o səfərlərində dəfələrlə bunu qaldırır. Eyni zamanda dövlətlərlə münasibət qurur, ordumuz güclənir, silahlarımız güclənir. Erməniyə indi kimsə orada kişilərə nəsə edir, boş edir. Erməni artıq orada, mən inanıram ki, bəlkə heç 1 milyon orada erməni qalmıyor. Müəyyən terror qrupu basar, gəldim atıqlar, o da bizim ordunun qabanda heç nədir. Yenə
Allah rəhmət eləsin şəhidlərimizə. O da vaxt şəhidə versək biz o Zəngəzur dəhlizini çox gözəl deyirik. Biz oraya alacağıq. Prezidentimiz də demişdi biz Zəngəzur dəhlizini alacağıq. Yaxın zamanda da oraya açılmalı. Ya xoşluqla açılacaq, ya güc yolunu açılacaq. Onlar bizə həmişə türk deyirdi. Biz zorla özümüzə deyirdik, yox biz türk deyirik, Azərbaycanlı. Onlar həmişə bizə türk deyirdi. Ümumiyyətlə, böyük dövlətlər həmişə türk sözündən qorxurlar. Bizim özümüzə qayıdışımızdan qorxurlar, çəkinirdilər və onlar imkan vermirdilər ki, insanlar desinlər ki, mən türküm. Bugün türklüyünə qayıtdığı üçün böyük gücə malikdirlər bizə. Tədbirin sonunda yeni icma üzvlərinə vəsiqələr təqdim edildi. Əgər söz yoxdursa, bir fayda var, bəlkə vəsiqələrin təqdimatı səhətə keçir. Var mı? Kazım Yusufoğlu. Seyirkən icması sədri. Mən sizə bir şey deyim. Demək, işləyirik də, pəncə filan geyinirik, qarşısız filan vururuz. İşimiz elədir ki, bu geyimə sünnət. Həmişə sünnət. Para gedirəm, fərq yox. Yəqin izləyirsiniz. Dəyişəndə götürəm, obusuna vururam. Yəni, həmişə bu nişan mənim üstündədir. Belə biləm ki, bir şöhrət olur. Çünki bir aldar ki, bu nişan bizim Qərbi Azərbaycana aid nişandır. Oranı bizə nişan verir, ki, yadınızdan çıxartmır. Sizin çıxdığınız yer oradır. Mən nədənsə bunda bir o rəmzi görürəm. Qayıtmağı göstərən yol nişanı. Ona görə də bunu saxlayıram burada. Ürəyimdən bir balaca bu tərəfdə. Əgər bura taxmaq mümkün olsaydı, taxardım düz ürəyim başına. Yəni bu nişanı ilə baxmalıyıq. Bir də bu vəsiqə, qardaşlar, yəni belədir də, bizim şəxsiyyət vəsiqəmiz var, plan var, obsumumuzu var. Amma bizim məxsusluğumuzu, o yerə hansı yerə ki məxsus, onu göstərən heç bir sözə ehtiyac olmadan yeganə vəsiqə bu. Bunu düşünənlərə də eşq olsun, bu yolu, bu nişanı yenidən bizə verənlərə də eşq olsun. O yolu nişan göstərənlərə də eşq olsun və o eşqin içində biz də varız. Eş sözdə nədir hamıya bəllidir. Vətən eşqi də bunların başında da. Təbriklər qarışır. Sağ ol. Məmmədov Kərəm. Deyilən sözdə gücündədir, gücündə qalır. Siz bizim dərsköş el oğullarımızdan birisiniz. Sizə can sağlığa edirəm. İnşallah orada görüşənək. Təbiyyət, bənə xoş oldu. Qanıram burada sizi. Sizə də uğurlar arzu edirəm. İnşallah. Vətəndə görüşürüz. Sağ olun. Bir dəyək edir. Bildiniz zəhmət. Zəhmət olmasın. Düşdən yok buradan. Sağ olun. Tabii ki. İnşallah. Tabii ki.
Çok sağ olun. Çok sağ olun.